Elə iyon rabitəli birləşmələr var ki, onlar yalnız laboratoriyada və ya kimyadan ev tapşırığı hazırlayarkən qarşımıza çıxmır. Məsələn, natrium xlorid sifrə duzudur. Natrium florid isə bir çox diş pastalarının tərkibində olub, dişlərimizi möhkəmləndirir. Alüminium nitrat bitkilərdə məhsuldarlığı artırmaq üçün istifadə olunur. Onların istifadə sahələri müxtəlif olsa da, ortaq xüsusiyyətləri də mövcuddur. Bu dərsimizdə ion birləşmələrin xassələri ilə tanış olacağıq. İon rabitəli birləşmələr olduqca yüksək ərimə temperaturuna malikdir. Üç ölçülü nəhəng ion kristal strukturuna sahib olduqlarından kristal maddələrdir. Güclü elektrostatik cazibə qüvvələri kristal qəfəsi sabit saxlayır. Və bu o deməkdir ki, bu rabitələri qırmaq üçün çoxlu enerji sərf etmək lazım olacaq. Biz mexaniki qüvvə tətbiq edən zaman o əks ionların təkrarlanan strukturunu pozur və eyni yüklü ionların yan-yana toplanmasına səbəb olur. Yaranan itələmə qüvvələri strukturun tam dağılmasına gətirib çıxarır. Natrium florid, natrium florid və alüminium nitrat bildiyimiz kimi suda həll olur. Əks halda onlar yeməklərimizə dad verə, dişlərimizi möhkəmləndirə və ya bitkiləri böyüdə bilməzdilər. Əksər ion birləşmələr suda həll ola bilir. İonlu birləşmələri suda həll etdikdə, ionlarına disosiasiya edir. Məsələn, biz natrium xloridi həll edən zaman o natrium və xlor ionlarına ayrılacaq. Suyun polyar olması səbəbindən bu ionlar suda hidratlaşır. Gördüyünüz kimi, müsbət natrium ionları su dipollarının mənfi tərəfi ilə, xlor ionları isə müsbət tərəfi ilə yaxınlaşır. Həll olma zamanı sərbəst ionlar hidratlaşır. Suda həll olan zaman ion birləşmə elektrik cərəyanını keçirə bilir. Bu, ionlu birləşmələrin başqa bir səciyyəvi xüsusiyyətidir və sərbəst ionların mövcudluğuna görə mümkün olur. Mis ki, sulfatı bir qab suda həll edək. Bir neçə damcı sulfat turşusu əlavə etdikdən sonra məhlula mis və sink lövhələri də daxil edək. Lövhəciklər elektrod rolunu oynayacaq. Tutqacların köməyi ilə elektrodları elektrik lampası ilə əlaqələndirərək elektrik dövrəsi yaradaq. Elektrik lampasının işıqlandığını görəcəyik. Deməli, məhlulumuz elektrik cərəyanını keçirir. Buna analoji olaraq əridilmiş ion birləşmələr də elektrik cərəyanını keçirir. Kristal qəfəs yüksək temperaturlarda dağılır və ionlar sərbəstləşir. Nəhayət öyrəndik ki, ion birləşmələri yüksək ərimə temperaturu olan kristal maddələrdir. Suda həll edildikdə və ya əridildikdə sərbəstləşmiş ionlar sayəsində elektrik cərəyanını keçirirlər. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində tərcümə edilib.